ey əzəmət və kərəmət sahibi, ey əzəmətli ərşin Rəbbi, ey mülkün sahibi, ey əlində hər şeyin hökmü olan, ey qüdrətli hər iki aləmi idarə edən, ey ruzunu genişləndirən, ey bütün işləri idarə edən, ey çarəsizin duasını qəbul edən, ey göylərin və yerin açarları əlində olan, ey aləmdən Rəbbi, Allahım, hökm sənindir. Bütün varlıqlar sən yaratmısan, qədəri müəyyən edən sənsən. Bizim nə gücümüz var, nə də qüvvəmiz, hər şey səninlə mümkündür. Sənə inandı ürəklə. Allahım, bizim üçün xeyir qapılarını aç, bərəkət, nemət, ruzi, güc, sağlamlıq, salamatlıq və cənnət qapılarını aç. Ey Rəbbimiz, bizi dünyanın hər cür müsibətindən və axirət əzabından öz mərhəmətinlə qoru, ey Rəbbimiz. Sənə dualar edirik, səndən elə bir rahat qəlb istəyirik. Ey Rəbbim, səninlə görüşə inansın, hökmünə razı olsun, verdiyinlə kifayətlənsin, ey ruzu verən, ey xeyir bəxş edən, sənin xəzinələrin heç vaxt tükənməz, heç bir istək səni aciz buraxmaz. Səndən bol ruzi bərəkət diləyirik, ey Rəbbimiz, onunla həyatımız gözəlləşsin, bizi səndən başqasına möhtac etməsin. Sənə itaətdə bizə yardım eylə, ey Rəbbimiz. İmanımızı güclü eylə, kamil eylə, ey Rəbbimiz. Gözləmədiyimiz yerdən bizə bol-bol ruzu ver. Tükənməz kərəmindən elə paylar, bəxşişlər ver ki, qəlbimiz sevinsin, kədərimiz yox olsun, borcumuz ödənsin. Sənin razılığınla zəngin olaq. Ya Ərhəmər Rahimin, ey rəhimlərin ən rəhimlisi. Ey Rəbbimiz, səndən istəyirik. Qəlbimizi rahatlatan mərhəmətin bizə nəsib eylə. Qəlbimizə arxayınlıq ver, ey Rəbbimiz. Uğur ver dünyada, axirətdə. Allahım, qəlbimizi sevindirəcək arzularımızı gerçəkləşdir, ey Rəbbimiz. Sən hər işi asanlaşdıransan, asanlıq verən yalnız sənsən. İşlərimizi asan eylə, istəyimizin gerçəkləşməsini nəsib eylə. Bizi nəfsimizlə sınağa çəkmə, ey Rəbbimiz. Ruzumuzu bol, bərəkətli eylə, dualarımızı qəbul eylə. Kimin nə istəyi arzusu varsa, ey Rəbbimiz, istəyinə, arzusuna çatdır. Ey Rəbbimiz, valideynlərimizin günahlarını bağışla, məkanlarını cənnət eylə, ey Rəbbimiz. Dünyada həyatda olan valideynlərimizin ömrünü uzun, xeyirli, bərəkətli eylə, ey Rəbbimiz. Həm sənədir, şikayət yalnız sənədir, yardım ancaq səndəndir, kömək yalnız səndəndir. Ey Rəbbimiz, bütün istəklərimizi bizə nəsib eylə.